Hazırda deməli İstanbulda yerləşən, yəni İstanbul yaxınlığında olan Demokratiya və Azadlıqlar adasına doğru yola düşməyə hazırlaşırıq. Nəyə görə? Çünki bu ada məhz bugün Türk dünyası üçün çox önəmli bir zirvəyə ev sahibliyi eləyəcək. 8-ci zirvə toplantısı məhz Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının bu adada keçiriləcək. Qeyd edeyim ki, dünən axşam gecə saatlarında Prezident İlham Əliyev Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının 8-ci zirvə görüşündə iştirak etmək üçün Türkiyə səfərə gəlib Azərbaycanın və Türkiyənin dövlət bayraqlarının dalğalandığı Atatürk Havalimanında dövlət başçısının şərəfinə Fəxri Qarol dəstəsi qurulub. Onu da vurgulayım ki, bugünün programı çox zəngindir. Yerli saatla, yəni Türkiyə vaxtıyla saat 11-də, Bakı vaxtıyla isə saat 12-də Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasının İstanbulda yerləşən deməli, binasının rəsmi açılış mərasimi olacaq və bundan sonra təxminən saat 1 radələrində, yəni Bakı vaxtıyla saat 2 radələrində Fatih Rüştü Zorlu Camisində cümə namazının qılınması planlaşdırılır. Daha sonra isə yerli vaxtla təxminən 14.35, yəni Bakı vaxtı ilə 15.35-də isə zirvə öz işinə başlayacaq məhz Demokratiya və Azadlıqlar adasında. Bir çox məsələlər var ki, gündəmdədir və Türk Şurasına üzv dövlətlərin başçıları məhz bu məsələləri müzakirə edəcəklər. Bu toplantıya isə, deməli, bu toplantı isə ümumilikdə təsadüfü deyil, çünki bundan öncə Türk Şurasına üzv dövlətlərin müxtəlif səviyyədə görüşləri keçirildi. Məsələn, bir neçə gün bundan öncə Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv ölkələrin təhsil nazirləri məhz İstanbulda toplandı və bundan öncə isə deməli, mədəniyyət sahəsində görüşlər olmuşdu. Hətta Şuraya üzv ölkələrin media sahəsində əməkdaşlığının genişləndirilməsi üçün media forumu keçirildi ki, məhz bugün keçirilən görüşlərdə də, yəni zirvə toplantısında da ümumilikdə yaxın aylarda keçirilən bütün bu görüşlərin nəticələrinin müzakirə ediləcəyi və sonuçta bir nəticə çıxarılacağı gözlənilir. Mətbuata açıqlaması olacaq Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv ölkələrin prezidentlərinin zirvə toplantısının ardından və məhz bu toplantıdan sonra hansı məsələlər müzakirə edildi və hansı qərarlar qəbul edildi, bu barədə açıqlama veriləcək. Qeyd edin ki, ötən gündə bu zirvə toplantısından öncə Əməkdaşlıq Şurasına üzv dövlətlərin Xarici İşlər Nazirlərinin mətbuata qapalı görüşü keçirildi. Qeyd edim ki, elə Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov da ötən gündən İstanbulda rəsmi səfərdədir və ötən gün həmçinin İstanbul ikinci bir konfransa da ev sahibliyi edirdi ki, bu da məhz Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasına üzv ölkələr arasında iqtisadi əlaqələrin genişləndirilməsi ilə bağlı, inkişaf etdirilməsi ilə bağlı məsələlərin müzakirə edildiyi konfrans idi ki, burada da bu şuraya üzv dövlətlərin iqtisadiyyat və ticarət nazirləri qatılmışdı. Azərbaycan isə bu konfransda iqtisadiyyat naziri Mikhail Cabbarovla təmsil olunurdu və onun deməli heyətində bir çox rəsmi şəxslər var idi ki, bu rəsmi şəxslər də həmin bu konfrans zamanı təşkil olunan panellərdə müxtəlif müzakirələrə deməli qatılırdılar və qeyd edim ki, ötən gün elə biz də bu deməli iqtisadi və ticarət konfransını yaxından izlədik və diqqətimizi çəkən çox məqamlar var idi ki, təbii ki, onlardan bir neçəsi də Qarabağa aiddir. 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın bölgədə yaratdığı yeni iqtisadi və siyasi mənzərə sözsüz ki, Türk Dili Dövlətlərin Əməkdaşlıq Şurasına üzv ölkələrin müxtəlif sahələrində təmsil olunan rəsmi şəxslərinin də gözündən qaçmır və tam əksinə ötən gündə elə bu iqtisadi konfransda deyildiyi kimi Qarabağda, yəni 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın
bölgədə yarattığı yeni iqtisadi mənzərə gözdən keçirilir, təhlil edilir və sözsüz ki, bu yeni iqtisadi reallıqlar bölgəyə və Türk dilli dövlətlərin əməkdaşlıq şurasına çox böyük tövbə verəcək. Bu məsələlərin xüsusilə Zəngəzur dəhlisinin müzakirə edildiyi və bu dəhlisin iqtisadi potensialının müzakirə edildiyi məsələsini də ötən gün məhz bu konfransda izlədik, müşahidə etdik. Dediyim kimi, bugün günün ikinci yarısından sonra təxminən 14 radələrində başlayacaq Türk dilli dövlətlərin əməkdaşlıq şurasının 8-ci zirvəsi və bu zirvə məhz Türk dilli dövlətlərin əməkdaşlıq şurasına üzv ölkələrin prezidentlərinin görüşü olacaq. Bir çox məsələlər müzakirə ediləcək. Realçı olaraq isə bu zirvə toplantısını yaxından izləyəcək.